Müştəriləri salamlayıram buradan. Bugünkü işimizi sizə təqdim eləyirəm. Bu günləri mağazamızın içində inşallah belə bir dənə iş görmüşük. Bax belə rənglərdən istifadə eləmişik ki, müştərilər gələndə bura bax bu qırmızı rəngin həqiqətən də başqa bir gözəlliyi var. Pəncərə kənarlarının öz gözəlliyi var. Qırmızının öz gözəlliyi. Baxın dəyərli dostlar. İstədiyiniz çeşiddə, istədiyiniz risunkada məhsulları sifariş verə bilərsiniz də. Rəng rəngə gələndə də müştərilər bəzən çox sual verirlər ki, rəng. Bəli, istənilən rəngi vura bilərsiniz. İstənilən rəngi elə bil istifadə elə bilərsiniz. Hansı rəngdən istəyirsə, xoşunuza gəlirsə, əsas odur ki, silikonlu boyalardan, solmayan boyalardan istifadə eləmək lazımdır. Belə. Bax, rənglərimizdə bax bugünkü işimiz bu qədər. Buyurun, zövq olun. Hara getsən Niyamətdən? Müşteri, müşteri çağırır, ora getmək lazım. Allah şivan Pulu eləsin. qazanmaq lazımdır. Allah Sağ ol, şivan sağ ol. eləsin. Geri. Yolu ver. Sən də usta oldun. Allah. Yaxşı deyirəm Allah mənim köməyim olsun. Yenə sən də adam içinə, insan içinə çıxartdım səni. Efirə çıxdın. Başının tükü də töküldü, amma belə usta ola bilmədin. Kərimoğlu fasad işdə. Bu da sonda bizim fransız balkonumuz.